Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakıda və ölkənin müxtəlif rayonlarında daha 120-yədək mənzil və fərdi yaşayış evinin açarları şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə təqdim olundu. Hazırda verilən 120-yədək fərdi ev və mənzil də daxil olmaqla bu il şəhid ailələrinə və müharibə əlillərinə verilən fərdi ev və mənzillərin sayı 934-ə çatır. 5731 nəfər nəzərdə tutulmuş ki, 2014-cü ilin yanvar ayının 1-nədək olanlar mənzillə təmin olunmalı idi. Hər il, yəni bu təminat həyata keçirilir. Cari ildə isə 934 nəfər bu kateqoriyada olan şəxslər mənzillərə təmin olunur. Yəni artıq bu gün ölkənin müxtəlif yerlərində həm fərdi evlər, həm mənzillər paylanır. Növbəti ildə isə 1500 nəfər bu kateqoriyada olan şəxsin mənzillərlə və fərdi evlərə təminatı nəzərdə tutulub. Onlardan bir hissəsi fərdi evlərlə, digərləri isə mənzillərlə təmin olunacaq. Mənzillər Nazirlik tərəfindən satın alınaraq təmir olunub vətəndaşların istifadəsinə veriləcək. Yeni ildir bayramıdır. Mənim sevincim iki qatdır. Mən ailəm adından, uşaqlarım adından hər kəsə, əməyə keçən hər kəsi çox sağ ol deyirəm ki, bizi evinə təmin edirlər. Mən istərdim ki, bu il ərzində bütün insanlar Qarabağ işğalçılardan azad olsun, hamısı öz torpaqlarına qayıtsın, evlərində şənliklərini, yeni illərini keçirsinlər inşallah. Bugün bizim üçün ən gözəl sevinçli günlərdən biridir. Prezidentimiz İlham Əliyev həmişə bizi öz qayğısını təmin edir, bizi diqqətdən qıraqda qoymur. Qeyd edək ki, ümumilikdə indiyə kimi Nazirlik tərəfindən bu kateqoriyadan olan şəxslərə 7600-ə yaxın mənzil və fərdi ev verilib.